Fikir verin. Bugün bir material mənim diqqətimi cəlb elədi. Bəyənmə işarəsini vuraq dostlar. Görün ha. Əgər o hakim o sifarişi qəbul edirsə, o bayaq dedim ki, o şey var ya, əxlaq məsələsi. Bax, o hakimin əxlaqında ciddi problem var. Siyasi sifariş yerinə yetirən və yaxud da siyasi olmasın, siyasi yox. Adi bir sifarişi yerinə yetirirsə hakim, aldığı sifarişdən dolayı haqlı tərəfi haqsız çıxadır, həbsi atırsa, bu adamın əxlaqı yoxdur. Bakı Apellyasiya Məhkəməsində məcburi əməkdə təqsirləndirilən ferma sahibi olan Fazil İsmailovun barəsindəki hökmdən verilən apellyasiya şikayətinə baxılıb. Əslində, bu sıradan bir vətəndaşın problemidir. Amma biz niyə bunu oxuyuruq? Niyə mən sizin diqqətinizə çatdırıram? Mən həm də sizin diqqətinizə çatdırmıram. Həm də rəhbər orqanların diqqətinə çatdırıram bu materialı. Çünki bu cür materiallar mətbuatda dərc olunanda bilinir nə var, nə yox. Ona görə bu hakimlər ki var, ha, qanunsuz hökm verənlər, qərar verənlər, bunlar ən azından bir silkələnirlər və yaxud da kimlərinsə diqqətini cəlb edirlər. Ona görə mən istəyirəm ki, bu hakimlərin mən gördüyü, elədiyi, qanunsuz verdiyi hökmlər, qərarları yuxarıdakıların diqqətinə çatdıram. Hakim Habil Məmmədov sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən apellyasiya şikayəti təmin edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin, bax, Bakı Ağır Cinayətlər Məhkəməsinin 7 il 6 ay müddətinə azadlıqdan məhrum etmə hökmü ləğv olunub. Adama bəraət verilib. Mən təşəkkür edirəm Habil Məmmədova, hakimə. Əgər bunu gerçəkdən o maddiyyat qarşılığında eləməyibsə, halal olsun adama. Belə ki, onun əməlində cinayət tərkibi olmadığı qənaətinə gəlinib və bəraət verilib. Fazil İsmailovun barəsində seçilmiş həbs qəti imkan tədbiri ləğv edilib və o dərhal məhkəmə iclas zalından azad olunub. Fikir verin dostlar, nə baş verir? İddiama görə Fazil İsmailov fermada çalışan işçiləri zorla güya orada saxlayırmış. Baha! Hərəkət azadlıqlarını məhdudlaşdırırmış, antisanitariya vəziyyətində yaşamağa məcbur edilmiş və hədələyirmiş. Maşallah. Bu Fazil kimdirsə, İsmailov, iş adamı. Görünən odur ki, bu çox böyük bir mafiyozmuş deməkdir. Amma əslində, həqiqət nədir? Həqiqətini deyəcəm sizə. Ona qarşı Cinayət Məcəlləsinin 142.2-ci məcburi əmək və başqa maddələrlə ittiham irəli sürülmüşdü. Amma o özünü təqsiri bilmirdi. Deyirdi ki, polis polkovniki İbrahim Kazımovun qanunsuz istəklərinə boyun əymədiyinə görə onun sifarişi ilə cəzalandırılıb. Bəs bu ağır cinayətlərə dair məhkəmənin hakimi bu savadsız, besavad heç məhkəmədə araşdırma aparmamışdım ki, bir iş adamına 7 il 6 iş vermişdi. Bəlkə heç apellyasiya məhkəməsi də Habil Məmmədov olmazdı. Elə o birinci ağır cinayətlərdəki məhkəmənin hakimi kimi biri olardı. İndi başqa, ağzıma başqa söz gəlmişdi də deməyim. He? Onda necə olacaqdı? Bu kişi gedib 7 il 6 ay həbsxanada yatmalıydı durduq yerdə. Polis bunu niyə şəhərləyib? Dostlar, İbrahim Kazımov deyir, əvvəl söhbət torpaqdan gedirdi. Yəni, məndən torpaq istəyirdi. Vermədim. Sonra dedi ki, mənə fermada 50 danalıq yer ver. Yəni, 50 dənə erkək dana saxlamağa fermanda mənə yer ver. Hə, bu yeri versəydi kişi ona, sabah gətirib 50 dananı o kişiyə aldırazıydı, çünki artıq minmişdi, minəndən sonra mütləq çapbalıydı. 50 dananı aldırazıydı, o 50 dananın yemini, işini, suyunu, qulluğunu, xidmətini, hamısını oradakı çobanlara, xidmətçilərə rətdirəcəydi
və satıb onun pulunu bala-bala xırı deyəcəkdi. Hə, bu da ayıq çıxır Fazil kişi. Dedim ki, mən heç öz atama nökərçilik eləməmişəm. Sən kimsən ki, mən sənə nökərçilik eləyəm? 50 inəyə baxmaq bilirsən nə deməkdir? Deyə polisə dedim. O da mənə dedi ki, görərsən, başıma nə oynatacağım sənin. Dediyini də elədi. Bu günlərim, mən buradan İnam Kərimova səslənirəm. Bakı ağır cinayətlər dair, ağır cinayətlərə dair məhkəmənin hakimi qanunsuz olaraq Fazil İsmailov 7 il 6 ay həbsə məhkum elədiyinə görə cəzalanmalıdır. Adam işdən dərhal uzaqlaşdırılmalıdır, hakimlikdən qovalanmalıdır və onun baxdığı bütün işlərə yenidən baxılmalıdır. Polis rəisi İbrahim Kazımov bu adam haqqında soruşturma açılmalıdır, araşdırma başlanmalıdır. Vətəndaşı şərlədiyinə görə vəzifəsindən uzaqlaşdırıb məsuliyyətə cəlb olunmalıdır. Eləcə də polis rəisinin tapşırığı ilə o dirijunniklə var ya gəlirlər üzə duranlar, şahidlik eləyənlər. Onlar cəzalandırılmalıdır. Necə ki Azərbaycanda bu cür planlı şəkildə, çətə şəkilində vətəndaşları şərləyib həbs elətdirənlər cəzalandırılmayacaqdır. Bu ölkədə işlə düzəlməyəcək. Onlar yenə də bugün Fazil müəllimi şərlədilərsə, sabada Vüqar Tofuq oğlunu şərləyəcəklər. Birisi gündə bizim Elnuru şərləyəcəklər. Tabüsündə burada bir-bir bizim hamımızın anasını avazlığa cəhd eləyəcəklər. Tutuzdurdurlarsa nə gözəl, getdi. Bax, söhbət ondan gelir ki, həm hüquq mühafizə orqanlarında, həm də digər yerlərdə mütləq şəkildə deməli, islahatlara başlanılmalıdır.